Nərmanov küçəsi nömrə 1 ünvanında yerləşən çox mərtəbəli binanın zirzəmisi kanalizasiya suları ilə dolub. Sakinlərin sözlərinə əsasən daxili kanalizasiya boruları 4 ilə yaxındır sıradan çıxıb. Zamanında bu problem həll olunmazsa bina çart verərək ümumiyyətlə çökə bilər. Qabaqda qırıqdı, kanalizasiya su badvalaxır. Dolu daha get, navaldı, girmək olmuyor. Ya maşınla mı təmizləmək olar, ya nə tər, indi bu badvalla məşğul olanlar yaqın bilərlər da nə ilə çəkmək lazımdır. Hey, şikayət deyiləmişsiniz, neçə dəfə. Gəlib baxan yoxdur. İyidən durmaq olmur. İçi də dolu sudur, girmək olmur. O da təzə yox. 3-4 ildir tacı çox. Badval yoxdur, sudur, mori. Badvala aynı qoyanmıyız, da həqiqi istifadə edilənmirik, bir şey yoxdur. Təmizlənməsə problem çoxdur, iyidə durmaq olmur. Çıxıq olmuşuq. Cücülər yer, su dolu bizi, iyilər uşağımızı özümüz iyindən darıxırıq, nəfəs ala bilmirik. Bütün cücü hamısı xörəyimizin içinə, qabımızın içinə dolur. Pişirdiyimiz kanalizasiyanın iyi özümüz nəfəs ala bilmirik. Boğazımız tutulur, xəstə olur uşaqlarımızın hamısı anginadır, hamısı elə bilirsən nəfəs ala bilmir uşaqlar xəstələnib hamısı. Marneulo Munisipalitetin infrastruktur inkişafı və məkan tənzimlənməsi xidmətinin rəhbəri məsələ ilə bağlı müsahibə verdi. Leri Pangani bildirdi ki, bu bina sakinləri tərəfindən yazılan ərizəni qəbul ediblər və yaxın zamanda problem həllini tapacaq. Kanalizasiya sisteminin sıradan çıxması haqda bizdə məlumat var. Gələn həftə bu məsələ ilə bağlı tender elan olunmalıdır. Ondan sonra ayrılan məbləğ əsasında kanalizasiya şəbəkəsi təmir olunacaq. Nərimanov küçəsi 1 nömrəli binanın sakinləri 4 illik problemin bu il tezliklə həllini tapmasını istəyirlər. Çünki bir yay fəslini də üfunət içində və binanın çöşmə qorxusu ilə yaşamaq istəmirlər.